hala yer ki sürücüler yol hareketi kitapçasından korkurlar. Çünkü sürmeyenlerden bazen görünür ki onlar öyle bir kitabı açmaya korkurlar. Öyle bir onları bazı sürücülerimizi cadılayıblar ki kitap okumayasın ha. Ayağımız tolumuzda. Niye? Yol bizimdir. Birden o qara avtomobil çıxa bilər. Bu nəzarət olunan ətalət sistemidir. Yəni qazı verirsən, sonra ayağı tolumuzda qoyursan, maşın çıxsa tolumuzu verib maşını saxırsan. Fikir verin. Yenə də burada istisna halı vardı. Yəni ikinci zolaqdan da sola dönmək var. Amma biz sol zolağı götürdük. Buradan dönmək çox təhlükəsizdir. Fikir verin. Əslində biz sağ əlimizi buraxmalıyıq. Daha doğrusu onlara mane olmamalıyıq. Baba ikimiz də dönürük. Biz ona mane olurukmu sağdakı avtomobilə? Xeyr. Deməli biz heç bir qayda pozuntusu etmədik. Deməli, orada nizamlanan yol ayrıcıydı. Aydın məsələdir ki, biz sola dönəndə qarşıdan düzünə və yaxud sağa dönənib biz ona onun üstünlüyü var idi. Biz ona mane olmamalıydık. Yol verməli idi. Yol verməyə də mane olmamalıdır. Biz də onunla birgə döndük, ona mane olmadıq. Deməli, qaydaların heç bir heç bir bəndini pozmadıq. Normal halda qaydalar deyir ki, şəhər içində sağ zolağı olsun. Biz də tutmuşuq. Normal olardı ki, yolun sağında deməli taksilər qanunsuz yerdə durmayıblar, insanlar yolun ortasında durmayıblar. Ona görə sağ zolaq bu dəqiqə daha təhlükəsizdir. Ürəyimiz deyəndə ki, qaydaların bizə icazə verdiyi 60 km sürətdir, biz 50 ilə gedirik və bizə heç kim narahatlıq vermir. Amma siz indi bu dəqiqə sol zolaqda olsaydınız, məsələn mən bu dəqiqə olsaydım, 60 ilə alab keçirdim ya 50 ilə, daldan böyük siqnallar olacaqdı. İkinci, sən niyə yavaş gedirsən? Bu yolda biz 80 gedirik, sən niyə 60 ilə gedirsən? Biz qaydaları pozuruq, periodik cərimə veririk. Sən niyə vermək istəmirsən? Yəni, vermək istəmirik. Deməli, bilmirəm, qaydalarla maşın sürmək çox sərfəlidir. Həm cana sərfəlidir ki, hadisələrə düşmürsən, deməli, həkimlərin əlində düşmürsən, dərmanların əlində düşmürsən, cərimə vermirsən, səni tez-tez saxlamırlar haqlı olaraq. Deməli, qaydalar nə deyir? Avtobuslarının acağından hərəkətə başlayan avtobusa şəhər içində biz ona yol verməliyik, biz ona yol verdik. Şəhər qırağında elə deyil, amma şəhər içində dayanacaqdan hərəkətə başlayan avtobusa biz avtobusun sürücüsünə yol verməliyik. Amma o da dönmüş qarı yandırmalıdır, o da diqqətli olmalıdır ki, buna yol verirlər ya yox. Ayağımız tormuzda, niyə? Piyada keçidlərindən çata-çata həmişə ayağınızı tormuzda qoyun. Bəlkə o insan qəfil çıxacaq. Baxmayan qaydalar deyir ki, piyada baxmalıdır, ehtiyatda olub, sonra yola piyada zolağına çıxmalıdır. Mən sizə bu qədər ehtiyatda adam bu marşrutumuzu haradan tapıb? Fikir verin, strateji cəhətdən ən düzgün zolaq bu dəqiqə orta zolaqdır. Deyin, niyə? Sol zolaq o dünyaya yaxındır, mən sizə demişəm. Axı fikir verin, barcır yoxdur. Orada bir hadisə olsa, o dəqiqə oradakı sürücü rulü sağa əriyəcək. Bəs niyə sağ zolaq bu dəqiqə təhlükəsiz deyil, orta zolaq qədər? Bilirsiniz, hərdən internetə baxıram, yuxarıdan, yəni o ötürücünün yuxarısından hadisə olanda bir də görürsən, yük maşını oradan tarapıltı ilə düşür aşağı. Siz özünüz məntiqlə fikirləşin. Əgər biz o ötürücünün altında olanda həmin hadisə olsa və yük maşını və yaxud mini maşını oradan düşsə, hansı zolağa düşəcək? Əlbəttə sağ zolağa düşəcək. Bax, ona görə də biz orta zolağı həmin ötürücüdə tutmuşduq. Çox adamlar deyir ki, sağ zolaq həmişə tutulur, narahatdır. Fikirləşin, biz uzun müddətdir imkan olanda sağ zolağı tuturuq. Amma bu xoşbəxtliyi qutarır. Niyə? Dönmə işlərini yandırır, sola danışaram niyə? Çünki, ki verin, bax bu nədir? Dayanmaq olmaz da, yəni dayanmaq və durmaq olmaz işarəsinin altında yüzlərlə maşına baxın. Biz axı sağ zolağı burada necə tuta bilərik? Yəni burada vəziyyət anormal olduğuna görə biz artıq sağ zolağı tuta bilmirik. Fikir verin, bu yük maşının, inək şəkilləri çəkilmiş bu yük maşınının sürücüsü 2-3 qayda pozuntusu edib. Birincisi, ikinci zolaqda durur. İkincisi, piyada keçidinin üzərində durur. Bəyəm onun sürücüsü başa düşmür ki, oradan insan keçsə, həmin insanın vurulma şansı məhz bu sürücünün günahından qat-qat artır, bunu başa düşmürmü? Qazı artırır, ayağımızı qoyuruq turumuza. Biz düz gedəcəyik, burada bizi soldan sağa kəsə bilərlər, eləmədilər, sağ olsunlar. Və burada svetofor qırmızı yansa, biz artıq bu yol ayrıcində, bax burada, deməli, piyada keçidinə qədər yanmalıyıq. Çünki bu artıq ikinci svetofordur da yol ayrıcində. Deməli, sağa gedəcəyik, ona görə sağ zolağı tutmuşuq. Burada sürücülərin bəziləri nə səhv edir? Görürlər ki, avtobus. Avtobusun da elə bir ki, dayanacağı, deməli, yol ayrıcına 1-5-6 metr qalmışdır. Əlbəttə, bu düzgündür. Ona görə sürücülər, sağa dönən sürücülər adətən bilirlər ki, avtobus bu dəqiqə belə dayanacaq, indiki kimi, bax, görəcəksiniz. Dayanacaq, qapısı da elə bir ki, həmişə açıqdır da. Kim istəyir düşür, kim istəyir minir, gördünüz də indi.
ve sağa dönmeyi isteyen sürücülerden sola keçip oradan sağa dönülür. Elbette bu kanun pozuntusudur. Ona göre biz səbrimizi basırıq. Ne kadar tələsək de biz səbrimizi basırıq ve avtobusu gözləyirik ve yaşıl ışığı gözləyirik. Bu burada baş yol işarəsi var ve baş yolun istiqamətinin değişmesi işarəsi var. Ama bu dəqiqə svetofor işlediğine göre 76-cı, 75-ci maddələr deyir ki, svetofor işləyirsə, onda üstünlük nişanlarından baş yolun işarəsinin istiqamətinin değişmesi lövbəciyi. Yol ver, stop işarələri bu dəqiqə qüvvədə deyil. Bak, yenə də deyirəm, baş yol işarəsi bu dəqiqə qüvvədə deyil. Kırmızı ışık bize deyir, özü deyir ki, getmeyin. Yaşıl ışık bu dəqiqə 30 saniyəlik baş yoldur. İndi gedə bilərsiniz.